Dövlət Yanğın Nəzarəti Xidmətinin rəisi Hikmət Abbasov bu vəzifəyə təyin olunduğu gündən Bakı şəhərində istismara hazır olan obyektlərin, yeni tikilən yaşayış binalarının, bina və qurğuların layihə sənədlərinin yanğın təhlükəsizliyi ekspertiz aktının verilməsinə süni maneələr yaradılır. Miqaza daxil olan şikayətdə Dövlət Yanğın Nəzarəti Xidmətinin rəisi Hikmət Abbasovdan narazılıq edilir. Belə ki, bundan əvvəlki rəhbərliyin olduğu müddətdə bina və qurğuların obyektiv şəkildə qəbul olunduğu halda İndi səbəbi bilinməyən problemlər axtarılır. Bu da haqlı olaraq yeni binalardan ev və obyekt sahibi olan vətəndaşların bina sahibləri ilə mübahisə və narazılıqlarına səbəb olur. İddialara görə Fövqəladə Hallar Nazirliyində heç bir əlavə normativ qəbul olunmadığı halda korrupsiyaya yol açan bu əməllər Kəmaləddin Heydərovun və İlham Əliyevin nəzarəti altında həyata keçirdiyi müsbət reformları kölgədə qoyur, dövlətə və Fövqəladə Hallar Nazirliyinə etimadı sarsıdır. Abbasovun tikinti şirkətlərinə reket sayağı davranışı kriminal avtoritetlərin söhbət masasındakı son nöqtə raconuna bənzir desə tam yerinə düşər. Bu cənabın iştahası o qədər kəskindir ki, ağlına gələn fantastik rəqəm tələb etməkdən belə çəkinmir. Bu da ki, əlbəttə bu işləri icra edən şirkətlərin hərraca bağlayıb müflisləşməsinə gətirib çıxarır deyə yazıda qeyd olunur. Edilən şikayətdə daha bir ciddi məqam var. Diqqətinizə çatdırırıq ki, yeni tikillərdə yanğından mühafizə işlərinin icra edən şirkətlərdən minlərlə insan çalışır. Bu müharibə şəraitində əlavə edilmiş zəfərə kölgə salır və möhtərəm Prezidentə 5-ci kolonun oyununa bənzər bir oyunla etimadsızlıq yaratmaq ideyasıdır. Yoxsa bir aya rüşvət yolu ilə milyarder siyasına girmək etirası. Biz bilirik ki, bu özbaşınalıqdan General Polkovnik Kəmaləddin Heydərovun xəbəri yoxdur deyə Miqazın yayımladığı məlumatda qeyd olunur.